aklımıza havalı edin ki biz hemen geç gelmişik. Ama her zaman dualarımızdasınız. Allah kardeşimizin simasında tutsanlık bütün şartlarımıza rahmet eylesin. Bütün ailelerimiz sabır versin. İndi bizim elimizden gelen odur ki unutmayalım, unutturmayalım. Bugünkü gün gücümüz ben her yerde hemşə deyirəm ki, mənim vətənpərvərli sevgim, Bahadurun vətənpərvərli sevgisi qədər ola bilməz. Bahadurun da vətənpərvərli sevgisi, qardaşımızın vətənpərvərli sevgisi qədər ola bilməz. Qardaşlarımızın hamısının həyatına baxdıqca, okuduqca, maraqlandırsa görürsən ki, həyat fəaliyyətləri fərqli olsa da sonluq eynidir. Hansı vətənini sevən, hansı vətənini ailəsindən, sevdiklərindən, gələcək xoşbəxt ola biləcək həyatından üstün tutanlar. Biz də indi bacardığımız qədər bundan sonraki həyatımızda həmişə çalışırıq ki, öz fəaliyyətimizdə unutdurmayaq. Birdən baxırıq biz sosial şəbəkələrə. 2010-a, mən indi bugünkü gün qardaşlarımın evinə gəlirəm. İnşallah bunların hər bir evinə getdikdən sonra çalışacağım 2016-cı ildə. Ondan əvvəlki illərdə şəhid olan qardaşlarımızın da ailəsində. Lap 93-cü ildə övbaqlarından da ailəsində gedər baş çəkərək. Yəni, fərqləndirmək olmaz. Bu qardaşlar, ailələri hamısı eynidir və elə bir cəmiyyət qurmalıyıq, elə bir cəmiyyətdə yaşamalıyıq ki, ən belə hörmət olması, sevgiləsi, diqqət göstəriləsi, ailə birinci sizin ailələr olmalı. Dedim, mənim yanımda İzzət, balaca, qara, arıq, bura-bura qaçın, biri kimi yadırıq. Döyüşdə gedən vaxtda bizim məhrəmizdə qalan, mən də oradan gözmüşəm. Mənə bir foto attı ki, bəs qardaşım, bizim məhrələrin də şəhidimiz var. Bu şəkilə baxıram. Şimdi oxuşadır, amma tam dəyək biləm. İzzət mənim yadda başqacır qalıb. Dedi, bəs İzzət, lakəsi nə olur? Dedi, filan mərtəbədə qalan, deyirəm. Mən bu müharibədə dərk elədim ki, bizim o balaca bildiyimiz, əşir, biz bundan daha çox sevdik bildiklərimiz əslində bizdən də böyük ürəyə, böyük vətən sevgisinə, bizdən də daha çox belə o düşərik, olgun insanlar var. Onların dünyanı dərk eləmələri bizdən qalq-qalq üstündür. O yanında şəhid olan, onun parçalanmanın, gündə dəyməyin, hamısını görürsün. Mən özüm getmişdim özümdə. Mən özüm gətirdim sənə. O çadırdan onu götürüm, mən gətirdim. Yəni orada, deyərəm ki, mən buradan ona gedən yerə ağlayırdım ki, bizim sənə. Amma oraya girib bütün şəhidlərimizi görəndə o çadırın altında, onun başında. Deyərəm o zaman. Çünki onlar hamısı neydi? Onlar hamısı vətəndir. Yəni burada ağlamaq hamısı üçün lazımdır. Onlarla fəxrlənməyiz. Ama biz fəxrlənməyik ki, belə olan, belə kitlərimiz var, belə kitlərimiz var. Sağ olsun, Allah da Allah, yəni sizə də can sağlığı olsun, şəfa versin. Şəhidlərimiz də qədər rəhmət edəsin. Yəni onlar başımız olcasıdır. Bizim bu gündən sonra onları yaddan çıxarmıyor. Əsas məsələ oldu ki, onlar nə qədər həyat var, onlar bir şəxsəsində var, görürsünüz. Onların altı çəkilsin, onlar səhətlən bilsin. Həyatda hər şey izin edilsin. Demə sizə Allah şəhəm alır, sizə Allah şəhəm alır. Allah da bir ödəyə də şəhətdir. Həqs üçün məşələsində. Hər bir nöqtəsində bir qardaşımızın siması var. Ona biz o bayrağı sevməliyik, qorumalıyıq. Biz 31 şəhərdə piyamanını ziyarətə gedib, qardaşlarımızı ziyarət edəndə mən bir şey gördüm. Oradan da vətən sevimsi başqadır. Bu hamının qəlbində olmadır. Bir şəhərimizin əlbəməli məzarın üzərində Azərbaycan bayrağı dolaşmışdır. Daha da onu görən kimi, mənim doğduğum əziz qardaşımın dostumdur. Biz iki gözlə gəzirik baxdıq. Yəni, Bahadur bizim əzimizdən, Bahadur onu bizdən daha yaxşı görürəm. Biz yaxınlaşdı, o bir zamanımızda bayrağı düzəltdi. Mən utandım, özünüz bir şəxsindən ki, mən onu görmədim. Amma qardaşım görürəm. Yəni, vətəni sevmək üçün gərək o
analog olmamışdan bir geyindəsən forma oluşursan, bu vətənpərvər dünyadırsan. Vətənpərvəri sonrada heç kimə aşılamaq olmaz. Bu qardaşınıza 10 yaşından, 15 yaşından sonra nə qədər desəyiniz ki, vətənpərvərli, Şuşa, sevgi, Qarabağ. Onun qəlbində də bir sevgi olmasa, mümkün deyil. Mümkün deyil. Bu qardaş vətəni bizdən də çox sevir.